Prezident Ilham Əliyev və birinci xanım Mehriban Əliyeva Xocavənd rayonunun Şıxdursunlu kəndində olublar. Prezident və xanımı Çinar müqəddəs yer abidə kompleksinə baxış keçiriblər. Qeyd edək ki, Qırmızı Bazar qəsəbə inzibati ərazi dairəsinə daxil olan Şıxdursun kəndi 1992-ci ilin oktyabrın 2-sində Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunub. Kənd 2023-cü ilin sentyabrın 19-u, 20-sində Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi lokal xarakterli antiterror tədbirləri nəticəsində separatçılardan təmizlənib. Bundan öncə isə separatçıların dırnaqarası dövlət naziri olmuş, hazırda isə Bakıda saxlanılan Ruben Vardanyan Qarabağa köçdüyü ilə bağlı xəbəri məhz bu ağacın altında video müraciət edərək açıqlamış, Azərbaycanın qarşı haqsız ittihamlar səsləndirmişdi. Qeyd edək ki, 2500 ilə qədər yaşı olduğu təxmin edilən çınar, nəhəng ki Azərbaycanın, dünyanın ən yaşlı ağaclarından biri sayılır. Ağacın hündürlüyü 54 metr, gövdəsinin diametri 20